Bir daha salam, artık biz sizinle 33-cü dərsikdeyik ve bu dərsikde biz sizinle miqyaslaşdırılmadan bahs edeceğiz. Bu miqyaslaşdırılma amili veya kəmiyyəti ümumiyyətlə sintezdə daha gözəl bir tərəf kimi götürülür ve bölgelenmə karakteristikasına malik olunur ve işlemlenmə prosedurasını yeni yerine getirir ve çok gözəl işlemlə malikdir bir türlü. Ve artık bu özelliği de görmek için hedef olduğu için bir daha da yeniden, ilkin önceden elbette ki web sahteye kolumuza daxil olur, işçi stolumuza yarattığımız. Ve daxil olduktan sonra kolumuza gördüğünüz gibi kolumuz tərkibinde bir neçə fail var. Lakin her defa bize lazım olan nöqtə.html tipli sənədimiz ve aynı zamanda CSS failimizdir. Lakin ilkin önceden nöqtə.html tipli sənəd üzerinde bir daha da sadece qeyd edirik. Açılan siyahdan edit deyə sözlüğünü redakte et deyə seçirik buradan gördüğünüz kimi. Önceki dərsimizdə burada yaratdığımız kodlamalarımızı gördük. Və lakin burada bu kodlamalarımız artık bizə lazım olmadığından biz indi bu kodlamalarımızı seçirik və ətrafın biraz yəni təmiz olması üçün yəni seçərəkdən onları silirik. Və ətrafımız təmiz olduqdan sonra daha sonra HTML tərəfdən biz bir div yaradırıb yenidən. Ve yeniden divi, yani tərkib kimi bildirilmişden bağlayıb. Ve divisionımızı, yani şöbəmizin bildirdikdən sonra yazı şöbəmizi içerisinde, mesela dersimizin adını yazabilirim. Miqyaslaşdırma deyək burada. Miqyaslaşdırma ve qeydimize vardırım. Ve artık biz HTML tarafından kollamamızı işledik ve fail menüsünü save edək. Qaydaq qolluğumuza. Burada mənim XCSS failim, nöqtə.css failimizi çalışdıra bilik önceden. Gördüğünüz gibi yeniden bir daha da önceki dersimizde burada yarattığımız kodlamaları görürük. Lakin mənə onlar lazım değil. Məhz bu səbəbdən onları da eyniyle sildim və seçdim və sildim. Və artıq yeni kodlamamızı yazacağız. Bunun için isə ümumiyyətlə bölgülənmə prosedurasının yeni kodlaması olan resize atributundan götürəcək. Burada isə resize əslində dəyişkənliyinə uğradılan və ya ölçüləndirən bölgü başa düşülür. Baxın, resize bot dedi burada və overflow isə axını təmizləyir burada. Overflow, məsələn, auto desin, avtomatik formada və eyni zamanda ölçü bütövlüyünü, yəni resize-ını bot səviyyəsində, eyni zamanda da yəni axın səviyyəsində, avtomatik səviyyəsində, avtomatlaşdırılmış səviyyədə yəni bildirdi və bunu işlemine vardırdı ve bölgülendirdi. Artık biz bu kodlamanı da elbette ki fail menüsünden save edirik ve kaydıb qollarımıza web sayfaya nöqtə.html tipli sənədimizi çalıştırıb ve görevimizden alındı. Gördüğünüz gibi miqyaslaşdırma yazısı heç də bir dəyişkənində uğramış bir vəziyyət kimi yəni karşımıza çıxmadı ve göstərilmədi. Ama bu miqyaslaşdırılma aslında daha çok bölgülənməyə xarakterizir. Məsələn, biz indi səhifəmizi, məsələn, hipersənədimizi balacalaşdıraq və resize botun necə bir xüsusiyyətə malik olduğuna baxın. Gördüğünüz kimi heç də yazımız, yəni normal bir mənafeli dəyəri kimi sıxlaşaraqdan keçilmir və o yerdən artıq browserimiz, yəni bu cür formada bizlərə təqdim olunur və başına əlamətə malikdir. Və artıq biz qayıdıb bir daha yenidən CSS failimize divin başqa bir əlaməti olan, əlbəttə ki, bölümündən danışacaq. İlkin öncə bu kodlamalarımızı və həmçinin silək. Daha sonra box sizing. Əslində burada sizing başqa cür ölçü bölümlüyünə götürülür və butonun kənar ölçüləri deyil, ümumiyyətlə ölçüləndirilməsinə gedir. Burada dəyər atributu isə ümumiyyətlə border box deyə götürülür və qeydinə vardırılır. Bundan başqa, eyni ilə bunun Mozilla üçün məhz tətbiq olunması üçün eyni ilə bunun Mozilla-ya da təqdim etməliyik. Bunun üçün Moz yenidən box, yenidən sizing və bölgülənməni bar da box'a qeyd edirik. Və qeyd etdikdən sonra əlbəttə ki, bunu bir növ yəni göstərəcək və ya bölgülənməmişdən öncə bunun enini və üzmə tərəf müqabilliliyini götürməliyik. Bunun üçün biz width deyə enlə müraciət edirik və bunu burada biz 50% ilə bölgüləyirik və daha sonra alt sətirdə artıq bunun yeni üzmə formulasını bildiririk. Bunun üçün isə float anlamlı daşıyan kodlamamıza müraciət edirik. Daha sonra haradan üssün. Üzmə dedikdə mövqesinin bir növ alındırılması başa düşülür. Bunu left deyə bildirək və qeydimizi standart olaraqdan saxlayaq.
Biz kənar ölçü olan qutucuğun, yəni kənar qutucuğunun ölçüləndirilməsini, eyni zamanda da bunun məhz Mozilla-ya tətbiq olunmasını və həmçinin də eninin 50% yəni olmasını, həmçinin də solda, sol mövqeydə, yəni təsviddə yerinə var bulmasını təmin etdik və bu division. Artıq biz file menüsünü save edək və qayıdaq səhifəmizi yeniləyək. Bunun bir təsirat kimi bölgülənmədiyini bir daha yenidən gördük. Ama buna məsələn burada bir piksel deyib, məsələn 5 piksel deyək, məsələn solid black deyək, rəng dolğunluğunu qara rəngə və kənar ölçüləri 5 pikselə bölgülənmiş bir atribut kəmiyyətini yəni göstərdiyimizə əslində bu cür formada bizlərə təqdim olundu. Gördüyünüz kimi vit 50% bölgünlüyü əslində sənədimizdə məhz artıq sonradan bunun nə cür kimi xarakterizə oluna bilən tərəfini bizlərə daşıtdırdı və bu əlamətdə yəni göstərdi bizlərə. Gördüyünüz kimi 50% dərəcəsində oldu. Məsələn, biz bunun dəyişik burada vit 50-ni, yəni 13 desək və file menüsünün save edib qayıdıb səhifəni yeniləsək, gördüyünüz kimi bunun məhz ölçü bütövlüyü olan 13% dəyərinə xarakteristikasına, yəni bölgüləri və bildirdi. Bundan əlavə başqa bir mövzu yöntəm də vardır, əlbəttə ki. Lakin biz bununla ümumiyyətlə yəni göstərdik ki, tam olaraqdan yəni ölçüləndirmə və ya kənar ölçülərin pikselinin yəni bu cür formada təqdimatına var olması bu cür formada göstərir və kənar ölçülərin qutucuğunun faizlə və ya üzmə dərəcəsinin hansı sütun və ya bölgünlükdən eləcə də mövqe pozisyonuna başlamasını təyin etdik və bunu xas edərəkdən bildirdik. Bu dərsimiz də bu qədər. Bir sonraki dərslikdə yenidən görüşmək ümidi ilə sağ olun.